Salam əziz izləyicilər, mən Çinar İskəndarova. Bugün sizinlə uşaqlardakı davranış pozuntusundan, isterikallardan və inatçılıqdan danışacağıq. Məsələn, bəzən istər evdə olsun, istər başqa məkanlarda olsun, alış-verişə gedirik, hətta yolda belə uşaqlarımıza neysə icazə verməyəndə, etiraz edəndə başlayırlar ağlamağa, sözümüzə qulaq asmamağa, ətraf mühitdə narahatçılıq yaranır və biz də panikaya düşürük. Bu kimi hallarda uşağımıza sözümüzü necə dinlətdirməliyik? Bəli, ilk öncə başa düşürəm, ailədə vəzifələrimiz çoxdur. İşləyən xanımlar üçün həm iş, həm ev məsuliyyətini daşımaq çox çətindir. Bununla yanaşı, evin işlərindən əlavə uşaqla həm maraqlanmaq, tələbatlarını ödəmək, həmçinin də uşağın plus da bu isterik hallarını, aqressiyasını idarə eləmək çox çətindir. Zaman ayırmaq lazımdır. Təbiidir ki, başa düşürəm ki, sizin üçün çox çətindir, amma ki, uşağımıza diqqət ayırmaq da önəmlidir. Bəs bu kimi halları biz necə aradan qaldıra bilərik? Məsələn, evdə normal biz uşaqla danışırıq, sözümüzü deyirik, amma tutalım, kənar bir şəxsin yanında və yaxud evdə qonaq gələndə bu zaman uşaq bizim icazə vermədiyimiz həmin hərəkətləri təkrarlayır və bizim ona qarşı etiraz etməyəcəyimizi düşünür. Və yaxud da evdə biz təklikdə əgər uşağa toxunma olmaz deyib, plus şiddət göstərirsək və yaxud da aqressiv sözlər deyiriksə, lakin qonağın yanında biz mülayim danışırıqsa, bu zaman uşaq düşünür ki, biz ona hirslənməyəcəyik qonağın yanında, heç bir söz deməyəcəyik, şiddət göstərməyəcəyik, mülayim danışırıq. Buna görə də o bizi dinləməyəcək və istədiyi formada hərəkət edəcəkdir. Bəs biz bunun qarşısını necə almalıyıq? İlk öncə uşaqla münasibət qurarkən əvvəldə necə qurmuşuqsa çalışaq, axıra qədər də eyni formada stabil olaraq geçsin. Çünki uşaqla təklikdə başqa münasibət qurduqda, başqa ünsiyyət qurduqda, başqa mühitdə isə, digər mühitlərə gedəndə isə, biz onunla mülayim formada rəftar edəndə və yaxud da sakit dur, səsini kəs kimi, sakit tonda biz onu dedikdə, o elə başa düşür ki, biz həmin mühitdə ona acıqlana bilməyəcəyik, ona etiraz edə bilməyəcəyik və başlayır evdə qoyduğumuz qadağaları başqa mühitdə təkrarlamağa, özünü sərbəst hiss eləyir. Buna görə də biz uşaqla əvvəldən münasibətimizi stabil formada qurmalıyıq. Əgər o formada qurmamışıqsa, aqressiv formada davam etmişiksə, yəni bu formada uşağı susturmağa çalışmışıqsa, bugündən etibarən, yəni sonradan etibarən biz onunla ünsiyyətimizi çalışaq, stabil bir rejimdə formaya salaq. Necə? Məsələn, uşaqla evdə danışdığımız səs tonunda və danışdığımız, ünsiyyət qurduğumuz formada, digər məkanlarda da eyni ünsiyyət formasında və eyni səs tonunda olmalıyıq. Məsələn, evdə biz onunla hansı formada danışırıq, bax, çox yaxşı olardı ki, uşaqlarımıza nəyi icazə vermiriksə, onun səbəbini izah edək. Onda daha gözəl nəticə əldə almış olacaq. Məsələn, uşağa evdə bu olmaz, sənin üçün zərərlidir, buna toxunmasan, gəl indi başqa işlə məşğul olaq kimi deyə bilərik. Səsimizin tonu hansı tondadır və mimikamıza qədər, üz cizgilərimiz hansı formadadırsa, çalışaq evdə istər qonaq olsun və yaxud siz qonaq gedəndə və yaxud yolda, marketdə, digər bütün mühitlərdə olarkən eyni səs tonunda və çalışın eyni münasibətdə olasınız. Bu zaman uşaq psixologiyası dərk edir ki, valideynim mənə necə deyirsə həmişə eyni formada olur və mənə əgər bu tonda bu söz deyilirsə, deməli ki, mən həmin qaydalara riayət etməliyəm. Yəni, uşaq evdə deyilən sözlə, çöldə deyilən sözün və münasibətin arasında heç bir fərqin olmadığını başa düşməlidir və onun üçün əlavə bir sərbəst mühit olmadığını, yəni onun qaydalara riayət etməli olduğunu anlamalıdır. Və yaxud da biz marketə gedirik, oyuncaq bölməsini görən kimi uşaqlar cəld oyuncaq bölməsinə gedir və oyuncaqdan yapışırlar, onu istəyirlər. Amma ki, biz almaq istəmiriksə, bunu uşağa, yəni ətrafdan da bəzən insanlar baxanda, hətta yolda belə bu hadisələrlə rastlaşanda, uşaq ağlayanda, özünü yerə çırpanda, isterik hallar göstərəndə valideyn dərhal panikaya düşür. Ana düşünür ki, ətrafdan mənə insanlar baxır və mən uşağın səsini azaltmalıyam, yəni uşağın ətraf mühitini narahat etməməyi üçün uşağı sakitləşdirməliyəm.
Ve bunu sürekli etmeye çalışır ki uşağı sustursun. Böylelikle uşaq daha çok kızışır, daha çok isterikal gösterir. Unutmak olmaz ki, belə deyək, uşaqlarda isterik hallar 40-45 dəqiqədən artıq davam etmir. Buna görə də narahatçılığa ehtiyac yoxdur. Sadəcə olaraq həmin dövr ərzində, həmin zaman zərfini necə idarə etməliyik, biz bunu aydınlaşdırmalıyıq. Əgər ki, mağazaya getdiniz və yaxud da yoldasınız, uşaqda isterik hal baş verir. Əgər mağazada dərhal oyuncaq şöbəsinə gedib oyuncaq istəyirsə və siz almaq istəmirsinizsə, bu zaman onu çalışın, kənar bir mühitə çəkəsiniz. Təbii ki, tamamilə insanlardan uzaq bir yerə getməyə ehtiyac yoxdur. Sadəcə bir küncə çəkilə bilərsiniz uşağınızla birlikdə, agresiv olmadan. Və uşağınıza deyirsiniz, biz bugün oyuncaq almaq üçün gəlməmişik. Bugün biz, tutalım nə almağa gəlmişsiniz, onu deyə bilərsiniz. Biz bugün bunu almağa gəlmişik və sən sakitləşənə qədər biz burada gözləyəcəyik. Çalışın, uşaqla danışarkən informasiyanı 1-2 cümlədən artıq qurmayasınız. Çünki uşaq beyni, uşaq psixologiyası elədir ki, 2-3 cümlədən artıq informasiyanı eyni anda qəbul edəndə beyin bunu normal dərk etmir və daha çox aqressivlik göstərməyə başlayacaq, daha çox isterika nümayiş etdirəcək, etiraz edəcək və sizi qətiyyən dinləməyəcək. Lakin biz 1-2 cümlədən artıq söz istifadə etmirik. Sadəcə olaraq ona deyirik və izah edirik ki, bugün oyuncaq almaq üçün yox, filan şey almaq üçün gəlmişik. Sən sakitləşənə qədər biz burada gözləyəcəyik, heç yerə getməyəcəyik. Bu cümləni deyirik və susub gözləyirik. Başqa heç bir kəlmədən, cümlədən istifadə eləmirik. Nə qədər ağlayır, ağlasın, heç bir reaksiya vermirik. O sakitləşənə kimi biz heç bir reaksiya verməməliyik və heç bir yerə getməməliyik. Gözləyirik, 10 dəqiqə, 15 dəqiqə keçir. Baxdınız ki, biraz zaman keçdi və uşaq biraz olduğundan sakitləşməyə doğru gedir. Mühiti dəyişin. Mühiti dəyişin, 5-10 metr başqa bir mühitə gedin, amma yenə kənar olsun bu. Biraz da orada gözləyirsiniz, uşaq tam sakitləşənə yaxın, onun başlayırsınız fikrini yayındırmağa. Yaxşı olar ki, siz bir məkana gedəndə öncədən evdə uşağa izah edəsiniz ki, biz hara gedirik və nə üçün gedirik. Məqsədi izah etdikdən sonra, səbəbini göstərdikdən sonra evdən çıxmaq daha məqsədə uyğundur. Buna görə də bizə daha asan olacaq ki, əgər yolda uşaq bizim sözümüzdən çıxmış olsa, yəni evdə məsləhətləşməyimizə baxmayaraqdan davam etmiş olsa öz isterikallarına, biz onu xatırlada biləcəyik ki, biz evdə nə danışmışdıq səninlə və çalışan səsinizin tonu asta və mülayim formada olsun. Uşaqla agresiv formada danışanda onun da səsinin tonu yüksəlir və psixologiyası ilə düşünür ki, burada agresiv və qışqırmaq lazım olan bir hadisə var və mən də bunu etməliyəm kimi reaksiya verir və bunu bu cür dərk edir. Bunlar olmasın deyə biz bunu qabaqcadan həll etmiş olmalıyıq. Daha sonra, əgər uşaq sakitləşəndən sonra, yaxşı olar ki, evdən çıxmazdan öncə biz nəsə hazırlayaq belə bir şey ki, yolda uşağa təklif edə biləcəyimiz bir şey. Bu, alma ola bilər, hər hansı bir meyvə ola bilər və yaxud fındıq, kişmiş, belə bir şeylər ola bilər ki, bayaq dediyim formada sakitləşəndən sonra bir kənarda biz uşağı çıxardırıq, onu təqdim edirik və deyirik ki, mən işimi həll edənə qədər olarsan bu almanı yiyəsən. Və yaxud da başqa bir şeyi təklif edirik və o razılaşır, əmin olun ki, 40-45 dəqiqə sonra isterika bitəcək və o sizin təklifinizə hazır olacaq. Biz bu təklifi edirik, o razılaşandan sonra o almasını yeməyə davam edir, o alma yeyənə qədər, bitirənə qədər. Biz çalışırıq ki, öz alışverişimizi edək, işimizi yekunlaşdıraq. Çünki uşağa bir şey təklif etdikdə onun diqqəti və konsentrasiyası bir şeyə odaklandığında ikinci bir şeyə o artıq fokuslana bilməyəcək, konsentrasiya ola bilməyəcək. Diqqəti sadəcə yediyi almada olduğu üçün siz rahatlıqla alışverişinizi edə bilərsiniz və yaxud da yolda gedirsiniz, hər hansı bir işinizi həll edə bilərsiniz. Eyni zamanda yolda da uşaq bu kimi halları sizə sizinlə rastlaşdırsa, əgər yoldasınız, maşındasınız, avtobusdasınız, bu kimi hallarla rastlaşsanız, eyni formada bir kənara çəkilirsiniz, uşağın sakitləşməyini gözləyirsiniz, amma ilk öncə ona deməlisiniz ki, sən sakitləşənə qədər burada gözləyəcəyik.
Çünkü uşağın beyni dərk etməlidir ki, o sakitləşənə qədər biz buradan getməyəcəyik. Və çalışın ki, uşağa bir sözü deyəndə, bir cümləni deyəndə o sözü riayət edəsiniz. Çünki fikirlərinizdən, qərarlarınızdan tez-tez daşınsanız, uşaq düşünəcək ki, bəli, valideynim bu sözü deyir, onsuz da birazdan fikrini dəyişdirə bilərəm. Daha çox ağlayaram, o məni susturmaq üçün fikrin dəyişər. Yəni, uşaqların hamısı bunların fərqində olur. Sizin ətraf mühitdəki olanlar açılığınızın da fərqində olur. Buna görə də onlar bizə şantaj eləməyə başlayır. Bu hallar yaşanmasın deyə biz ailədə, evdə uşaqla necə rəftar ediriksə, kənarda da eləcə rəftar etməliyik. Yox, mən demirəm ki, əgər siz ailədə uşaqla aqresiv rəftar edirsinizsə, siz çöldə də aqresiv rəftar etməlisiniz. Xeyr, əlbəttə ki, yox. Çalışın, nə qədər aqresiv münasibət ümumiyyətlə uşaqda bizim heç bir məqsədimizə çatmağımıza kömək eləməyəcək. Bu, qısa müddətli zaman zərfində çıxış yoludur, uzun müddət davam etməyəcək. Buna görə də çalışın, uşaqla stabil formada ünsiyyət qurasınız, mehriban və mülayim olasınız, ona hər şeyin səbəbini izah edəsiniz. İzah etdikdən sonra, əgər o dediyinizi etməsə, sizin üçün daha rahatdır ki, ona xatırladacaqsınız ki, axınız belə danışmışdıq. Uşaqlar bizim dediklərimizi əslində çox gözəl başa düşürlər və riayət etməyə də hazırdırlar, əziz valideynlər. Buna görə də biz öncədən hazırlıqlı olduqda uşaqların bu isterik hallarının da öhdəsindən rahatlıqla gələcəyik. İzlədiyiniz üçün təşəkkürlər.